Salam, hər vaxtınız xeyir olsun müəllimlər və aziz abuneytlər. Bu gün Dövlət İmtahan Mərkəz tərəfindən keçirilən belə deyək də 40 martlıq sınağın izahına baxacağıq. Və görək burada hansı yeni tip suallar və yaxud da yoxsa elə əvvəlki kimi test tiplərinə rast gələcəyik. Deməli, başlayaq Azərbaycan dil testlərindən. Burada göstərilənlərə baxaq, görək nələr var, nələr yox. Həm bağlayıcı, həm də ədət kimi işlənə bilən söz hansı cümlədə verilmişdir? Deməli, həm ədət, həm də bağlayıcı kimi işlənə bilən söz da ola bilər, yəni ola bilər, sonra ancaq ola bilər. Yəni bu sözləri sonra ki ola bilər ki, bu sözlər bizə lazım ola bilər bu variantlarda. Yəni çünki hərəkət vəziyyətdə olsun. Yəni bunu bilmirsən, bəli, yəni sözü burada Həm ədəd həm də bağlayıcı kimi işləna bilən sözdür. Biri götürdük. O yaşca ca burada ədəd kimi işlənə bilər. Bir də burada alazda qoşmadır. Yəni qoşma ədəd kimi işlənir, amma qoşma bağlayıcı kimi. Da dırsan ədəd bağlayıcı kimi işləmir. Bu bizə lazım deyil. Ötən günə gün çatarmız, alasan da günü-günü. Günü. Burada da yenə də ədəd bağlayıcı kimi. Bunu da qeyd eləmişik. Bu da var, bu da var. E, sonra Bunu da götürdük biz. 3ü. Kaş yenə girəydim yuxularına. Burada kaş ədadtdır, amma bunun bağlayıcı vəziyyəti yoxdur. Bunu da çıxırıq kənara. 5ə baxırıq. Gəl-gəl gəl-gəl ayaz günləri. Burada da yenə də hər hansı birini görmürük. Ədətə bağlayıcı kimi işlədən söz yoxdur. 5i də çıxdıq kənara. İstərdim ki Artıq biz bilirik ki 2 həm güvətləndirmə, həm də ki sual ədadı kimi də işlənə bilər. Həm də özündən sonra vergül qoyulduqda, yəni necə vergül? E, xəbər + 2 gələn sözündən sonra vergül qoyulur və bu vəziyyət isə bağlayıcı olur. Demək ki, burada, yəni da, bir də 2-ni görürük. Doğru cavabımız A variantı olacaq. Daha sonra növbəti sualımıza keçid alaq. 2-ci sual. E, Nümunəyə aid olduğu üslubun xüsusiyyətlərini müəyyənləşdirin. A bala Sabah gedərsən Həsən kişinin yanına deyərsən ki, atamın səndən istədiyi ot bağlamalarını gətiribsənmi? Heyvanlar acından qırlacaq bu gedişlə. Bu mətn əvvəla onu bildirək ki, məhəşət üslubundadır. Məhəşət üslubundadır. Məhəşət üslubunda nə olur? Sərbəstlik olur. Həm də məhəşət üslubu əsasən demək olar ki, sərbəz şəkildə, daha doğrusu şifa şəklində özünü göstərir və burada nitkin təbiiliyini özünü göstərir. Doğru cavabımız demək ki, C variantı 2 3 4 dəqiqlik elmidədir, obrazlıq bədiiyədədir. Doğru cavab C variantı olacaq. Növbəti sualımıza, 3-cü sualımıza baxırıq. Altından xətt çəkilmiş hansı sözlər məna və qrammatik cəhətdən birbiri ilə əlaqələnmir? Əlaqələnmir. Yəni burada siz diqqət eləsəz görərsiz ki, cümləni nəzərə almadan sadəcə altından xətt çəkilmiş sözü kənarda baxanda söz birləşməsinə bənzəyir. Amma belə cümlələrdə sırf altından xətt çəkilmiş olan hissiyə yox, cümləni bütövlükdə oxumaq lazımdır ki, o zaman mənanı tuta bilək ki, yəni hansı söz hansı sözlə ilə əlaqədadır. Gəlin baxaq, sınaq imtahanı ayrılıqda da sınaq imtahanı kimi təhlil olunur, yəni söz birləşməsinə bənzəyir. Gəlin cümlədə baxaq görək, ikisi bir yerdə sual-cavab verir, yoxsa təklikdə ay hər hansı bir tərəfə ayrılıqda sual vermək olur. Sınaq imtahanı şagirdə nəyəcanı azaltmışdı? Nə? Sınaq imtahanı Demək ki, burada iki söz bir yerdə bir suala cavab verdiyinə görə bunu mən bir yerdə mübtəda götürürəm. Yəni bunu sınaq imtahanı söz birləşməsi isə mənim də qrammatik cəhətdən bağlanmışdır. Yəni qısacası şərtdə bizdən soruşmaq istəyir ki, altından xətt çəkilmiş hissə hansı söz birləşməsi deyil. Sonra müğənninin oxumağı hamı eyrən etdi. Nə? Müğənninin oxumağı. Bu da söz birləşməsi də çünki ikisi bir yerdə gedəcək. A da B də çıxdı. C-ni saxlayıb D-yə baxaq. Vətən həsrəti də sona yetərmiş. Sona yetərmiş nə? Vətən həsrəti. X içi bir yerdə yenə də ismi birləşmə ilə ifadə olunmuşdur. Bu da getdi. Məhəbbətin ilahiliyi vaqif yaradıcılığında daha fərqlidir. Nə? Məhəbbətin ilahiliyi. Demək ki, E variantda da bir yerdə mübtədadır. Amma gəlin də C variantını, cümləni diqqətlə oxuyaq. İmtahan Zamanı düzgün bölən şagirdlər üçün daha uğurlu olur. Gəlin indi imtahan zamanını bir yerdə bir cümlə kimi və ya söz birləşməsi kimi düşünüb cümləni oxuyaq. İmtahan zamanı düzgün bölən şagirdlər üçün daha uğurlu olur. Gördünüz, mənasız alınır. Amma deyirəm imtahan zamanı düzgün bölə bilən şagirdlər üçün daha uğurlu olur. Demək ki, uğurlu olur nə? İmtahan. Nə vaxt nə zaman? Daha doğrusu kimlər üçün? Şagirdlər üçün. Daha doğrusu Bu tamamlıq e, hansı şagirdlər üçün? Zamanı düzgün bölən şagirdlər üçün. İndi burada da fikir verdisə görürük ki, imtahan sözü cümlənin mübtədasıdır. Burada da altından xətt çəkilmiş hissə imtahan zamanıdır. O zaman da baxsaq, altından xətt çəkməyi bizi çaşdırmaq üçün sadəcə olaraq qoyubmuş. Demək ki, imtahan zamanı ikisi bir yerdə nəyimiz? Söz birləşməsi deyilmiş. İmtahan ayrılıqda cümlənin mübtədasıdır. Ona görə imtahan sözü ilə zamanlı sözü nə bir-birindən məna nədə qrammatik cəhtdən bağlı deyil. Yəni qısacası söz birləşməsi deyil. Doğru cavabımız oldu C variantı. Daha sonra keçdi növbəti 4-cü sualımıza. 4-cü sualda görək bizə nəyi soruşur. 4-cü sualla 2 məsələ ilə baxacağıq. Sadələr və düzəltmə və həm burada deyir ki, qram ümumi qrammatik mənası, yəni nitik hissəsi bir də ki quruluşu yəni sadəcə ötmə mürəkkəb. Bir sxem olaraq belə baxaq, bir dəfə də, də sxem olaraq bu formada baxaq. Yəni bura yuxarıdan aşağı baxanda əgər milyard sözü saydı. Göyçək sözü sifətdir. Çəksizlik sözünə baxıram. Bu sözdə nə olacaq? İsim. İndi demək ki, yuxarıdan aşağı sayları tapmalıyıq. Yəni bu 3-cü bu boşluğa bura bura gəlməlidir nə? Say. Bu 2-ci boşluğa gəlməlidir bura sifət, bu 1-ci boşluğa da gəlməlidir isim. Bu nitq hissəsi baxımından. İndi soldan sağa doğru baxırıq. Göyçək milyard sadədir. Demək ki, bura bir dənə sadə söz gəlməlidir. İndi ikinci sıraya baxırıq. Çeksizlik düzəltmə, üçüncü düzəltmə. Demək ki, burada bir düzəltmə sözü getməlidir. Koroğlu uzun-uzun mürəkkəbdir. Burada deməli bir dənə mürəkkəb getməlidir. İndi baxaq. Kitablar sözü tərkibində yalnız qrammatik olduğuna görə kitab sözü sadə sözdür. Demək ki, bu bura gedər rahat şəkildə. Na bələ sözündə na leksik şəkilçi, bələ də sözün köküdür. Demək ki, bu da uyğun gələr ikinci başlığı. 2.5 İki mürəkkəb tərkibi sayıdır. Yəni kəsr saydır, bu da uyğun gələr. Bax bu hissəyə. Ona görə də A variantını rahat şəkildə cavab götürə bilərik. Yəni burada həm soldan sağa ardıcıllıq, həm də yuxarıdan aşağı ardıcıllığı gözləmək lazım imiş. Kəstik növbəti 5-ci suala. 5-ci sualda nə deyir bizə? Deyir ki, hansı cümlələrdə olmaq feili müstəqil xəbər kimi işlənməmişdir. Yada saxlayaq ki, ol sözü, olmaq sözü yaşa yaşamak sözü iştirak etmək mənasında. Sonra qalmaq mənasında. Sonra varlıq, yəni var olmaq, mövcud olmaq mənasında işlənəndə müstəqil olur. İndi baxaq. Allah həmişə bizə yardımcı olmuşdur. Yardımçı olmağın ikisi kömək etmək mənasını ifadə edir ona görə olmaq sözü burada nə yaşamaq, nə iştirak etmək, nə qalmaq, nə də mövcud olmaq mənasını vermir. Demək ki, burada müstəqil şəkildə işlənməmişdi. Bizə lazımdır bu cavab. Bəlkə mən səninlə yenə də danışmalı oldum. Ümumiyyətlə yadda belə saxlayın, danışmalı oldum, yazmalı oldum, bunları siz bir yerdə götürəcəksiniz. Yəni danışmalı oldum, eyni zamanda bunu C-də də görürük, 3-cü fikirdə də görürük, gözləməli oldum. Cavabımız olacaq 1 2 3 4-5 analiz eləyək. Yeni truppa ik çıxışı Bakı Dövlət Sirkinin binasında oldu. Demək ki, yeni truppanın ik çıxışı Bakı Dövlət Sirkinin binasında oldu. Yəni orada baş verdi, orada həyata keçirildi mənasında oldu, yəni həyata keçirildi. Demək ki, oldu burada müstəqil cümlələrin xəbəridir. Ən yaxşı bal ə, balıqları Kür çayında, ən yaxşı balıqlar Kür çayında olur. Yəni olur deyəndə də mövcudluq mənasını, yəni varlıq mənasını ifadə edir. Nə görə? Müstəqildir. Demək ki, bizə müstəqil olmayanlar lazımdır ki, 1 2 3-də özünü göstərsin. Doğru cavabımız A variantı olacaq. Keçirik növbəti sualımıza. Növbəti sualımız görək nədir? Uyğunluq sualıdır. Uyğunluq sualında da soruşur uyğunluğu müəyyən edin. Bu sözün e, belə deyək də sözün tərkibinə görə təhlil hissəsinə aiddir, həm də morfolojiya ilə biraz bağlılığı var. Təbii ki, burada bizdən tələb olunan əsas məsələ sözü kök, düzgün kök və şəkilçiyə ayırıp sözün nədən yarandığını və sözün kökünü bilməyimizdir. Əvvəla yadda saxlayın, sözün kökü bu. Sözün e, yəni yarandığı nitq hissəsi deyəndə isə söz ə sonuncu leksik nəyə qoşulubdsa söz ondan yaranır. Qısaca belə deyək. Məsələ tutalım ki, güllə, güllə lən məc sözünə baxaq. Güllə sözün bu isimdir. Güllələ yaratdım feil oldu. Güllələn yaratdım feil oldu. Demək ki, son olaraq nə də nə yaratdıq? Son leksik nəyə qoşulubsa, demək ki söz ondan yaranıbdır. Yox, kök deyirsə burada isimdir kök. Ona görə bu şeylərdə çox diqqətli olmaq lazım. Sözün nədən yaranıb və yaxud da ki e, sözün kökü nədir? Bu başqa-başqa şeylərdir. Baxırıq indi. Feildən düzələn sifətdir. Feildən düzələn sifət. Cavab burada C uyğun gəlir. Niyə görə? Üzmək sözünə üz, üzgün. Feilə üzmək, yəni xətrinə dəymək, üz üzgün uyğun gəlir. Hansına? 1-ə uyğun gəlir C. Sonra 2. Iki. i̇ki leksik şəkilçi var. Sifətdən düzəlmiş isimdir iki leksik şəkilçi var. Baxaq görək bu hansıdır. İki leksik şəkilçisi var, sifətdən düzələn isimdir. Baxırıq E-yə. Burada nədir? Düz, düz felidir. Gün şəkilçisini nədən bilim ki, bunun kökü e, feldir? Gün şəkilçisini başqa sözə qoşaq. Üzüzgün. Elə C variantında bunu təqdim eləyibdi bizə. Yəni oyun göstərir ki, gün şəkilçisi felə qoşulan şəkilçidir. Demək ki, kökün, sözün kökünə oldu, fel oldu, gün qoşduq, sifət yaraddıq. Bura qədər sifətdir. Lük də qoşdum, nə oldu? Düzgünlük ismi. Yəni 2 leksik şəkilçi var, amma söz nədən yaranır? Sifətdən yaranır. Çünki düzgün sözündən düzgünlük yaranıb. Demək ki, bu edir. Sonra feldən düzələn isimdir. Feldən düzələn isim bu çox sadə. Yanğın sözünü götürəcək. Yanmaq felinə ğın qoşmuşuq, yanğın yaratmışıq. Buna uyğun gəlir. Bəli, A variantıdır. Kökü fel özü isməndən düzəlmishdir. Bu döşəkçə sözü olacaq. Baxaq. Döşə sözün kökü feil. Döşəkçə e, söz döşək də sözün yaradırıq. Boldu leksik döşəkçəni də qoşduq. Boldu yenə də leksik və ism yarandı. Yəni nədən-nə yarandı? Feildən ism isimdən də isim. Son şəkilçi nəyə qoşulub ismə? Demək ki, bu söz nədən yaranıb? İsimdən düzələn isimdir, amma kökü nədir? Fəildir. Demək ki, 4-cü yə uyğun gəlir. B. Axırıncıya baxırıq. Çoxdan da çox hal yaranır, saydandır düzəlmiş fəildir. Uyğun gəlir D. Demək ki, C, E, A, B, D. Demək uyğunluğuna baxırıq. C, E, A, B, D. Doğru cavabımız nə oldu? E variantı olacaq. Doğru cavab E variantıdır. Sonra kəstik. Növbəti sualımıza görə növbəti sualımız nədir? 7-ci sual. Cümlədəki təsriflən mənfi əyillər haqqında düzgün fikirləri müəyyən eləyin. Bu sual, eee, topluda test toplusunda açıq tipli suallar hissəsində e, təsriflən mənfi formaların ümümləşdirildiyi sualların içərisində verilibdi. Düzdür, variantlarda biraz oynayıblar, amma ki, cümlə eyni cümlədir. Gəlin baxaq. Hər şeylə təhziz edilmiş Şitlər tikinti sahibi ilə söhbətləşərək e, sabah yeni iş yerinə toplaşmağı qərar aldılar. Sula söykənən tikinti sahibi isə tikdirəcəyi bina üçün istifadə ediləsi materialların adını sadalayırdı. Sadcə olaq gəlin indi burada nəyə diqqət eləyək. Məsdər mənsubiyyətə görə dəyişib. Təbii ki, biz mən altından xətt çəkdiyim hissələr feilin təsriflənməyən formalarıdır fə'lın təsriflənməyən formalarında ilə bağlı ümumi sual soruşub bizdən. Baxaq, deyir məsdar mənsubiyyətə görə dəyişib. Məsərlərimiz bax budur. Məsdərdir. Sabah yeni iş yerində toplaşmağı qərarı aldılar. Nəyi? Demək ki, burada mənsubiyyətə görə yox, burada təsirli halın şəkilçisi var. Demək ki, bu fikir səhvdir. Toplaşmağı nəyi? Sonra quruluşca növlərinə görə sadə mürəkkəbdir. Yəni quruluş növ deyəndə sözün quruluşundan söhbət gedir. Təhsil edilmiş mürəkkəbdir. Söhbətləşərək düzəltməkdir. Toplaşmaq düzəltmək, düzəltmədir. Sonra söykə, söykən düzəltmədir. Tik-tikdir düzəltmədir. İstifadə ediləsi mürəkkəbdir. Başqa da yoxdur. Demək ki, burada sadə yox, bunun yerinə nə olmalıdır? Düzəltmə və mürəkkəbdir. Variant olsaydı tamam, tamamilə doğru fikir olardı. ikinə də çıxıram kənara, biri də zətn çıxılmışdı. Baxırıq 3-cü sual. 3-cü fikri. Bütün formalara aid nümunə var. Bütün formalar deyəndə məsdər, fel, sifət, feili bağlama. Məsələn, 1-ci oldu nə? Fel sifət, 2-ci oldu nə? E, məsdər. Bu da burada da biri var, feili bağlama. Hər üçünə nümunə vardır. Demək ki, üçü doğru fikir götürürəm. Feili sifətin zamana görə hər üç növünə aid nümunə var. Təbii ki, feili sifət demir zamana görə dəyişir. Sadcə olaraq onun şəkilçiləri müxtəlif zamanlar bildirə bilər. Yəni indiki keçmiş və gələcək. Məsələn baxaq. Təhsil edilmiş keçmiş zaman mənalı fel sifətdir. Sö sonra söykənən indiki zaman mənalı fel sifətdir. Bir də istifadə ediləsi gələcək zaman mənalı fel sifətdir. Hər üç məzmunca növünə uyğun gələnzə yəni, zaman məzmununu bildirən fel sifətə nümunə var. 3, 4. Bütün formalar ismin xüsiyyətini daşıyır. Bunu deyə bilmərik. Niyə görə? Ağə, felin daha doğrusu, felin təsriflənməyən formaları öz sualına cavab Təsəvvürün formalarından məsələn e, feili sifət öz sifətin sualına cavab verirsə, o zaman bu isimləşmə hesab olunmur. Məsələn baxın, hər şeylə təhsiz edilmiş işçilər. Hansı işçilər? Təhsiz edilmişləri, məsələn belə olardı. Yəni isimləşərdi. Demək ki, bütün formalar ismin xüsusiyyətini daşıyır, deyə bilmərəm. Hətta burada feili bağlama da var. Biz bilirik ki, feili bağlamalar heç vaxt ismin xüsusiyyətini daşıya bilməz. Beşi də çıxıram kənara. Doğru cavabımız 3dür və 4-dür. A variantı. Kestin növbəti suala 8-ci sualda bizə nəyi soruşur? Cəmil e, baxışımdan məni sizə oxşadır. Nümunəsi əsasında klasteri tamamlayan fikirləri müəyyənləşdir. Baxıram. Sözün kökü oxşa. Sonra oxşat. Sonra plus ır. Təbii ki, burada t şəkilçisi var, amma bu t saitin tələbi ilə nəyə çevrilmişdi? d-yə çevrilmişdir. Mən onu açıq, açıq yazdım ki, burada çaşqınlığımız yaranmasın. Dərhal bunu kök və şəkilçiyə ayırdıq, çünki oxşadır deyə bir oxşadırmaq sözü yoxdur axı, burada dır bütöv şəkilçi deyil, yəni nə də şəxs sonluğu deyil. Ona görə burada oxşatmaq sözü var deyə ırq qrammatik şəkilçidir dərhal, yəni zaman şəkilçisidir. Tərkibi bu sxema uyğundur, demək ki bu fikir səhvdir. Bunu atdım kənara. Grammatik şəkilçisiz işlənsə sözdə cingiltiri samit olmaz. Bu yaxşı fikirdir və bu fikir doğru fikirdir. Nəyə görə? Çünki bu qrammatik burada olmasaydı bu söz nə kimi qalardı? Oxşad d olmazdı ax, oxşat olardı da. O zaman da x, ş, t sözdə qalmış olardı ki, orada cingiltiri yox, ancaq kərlər işlənmiş olardı. Bu fikir qəşəng fikirdir. İncə fikirdir. İcbar növdə olan feildir. Təbii ki, biz dedik ki, dır burada yoxdur. Ona görə icbar növdə olması da səhvdir. Altından xətt çəkilmişsə, iki şəkilçidən ibarətdir. Altından xətt çəkilmişsə, təbii ki, dır bayaq vurğuladıq. t-dan və r-dandır. Çünki t irin tələbi ilə d-yə çevrilibdi. Dördü də götürərik. Sonra yönəldən subyekt yoxdur. Bu nə deməkdir? Yönəldən subyekt yoxdur. Yəni sözdə leksik şəkilçidən Daha doğrusu, sözdə icbar növ yoxdur. Bu o deməkdir çünki biz bilirik ki, işi bir kəs başqa bir işi, daha doğrusu işi gördürmək üçün kiməsə göstəriş verir, kiməsə nəyəsə yönəldir, belə deyək. Ona görə burada yönəldən subyekt yoxdur. Bir nəfər digərinə işi gördürmür. Yəni icbar növdə deyil qısacası. Ona görə icbar növdə değilsə 5-ci fikirdə doğru götürürük. Ona görə doğru fikrimiz nə oldu? 2-dir, 4-dür, bir də 5-də doğru cavab D variantı olacaq. Keçir növbətiyə 9-cu bu sadə cümlənin şəxsə görə növlərini yoxlayan sualdır. Baxaq, şahssiz cümlə. Məhəbbətə həyat verən saf nəfəsdir. Saf nəfəsdir, nə məhəbbətə həyat verən. Bu cümlənin mübtədası var. Mübtədası olan cümlə isə şəxsi cümlə ola bilməz. Bu səhvdir. Sonra qeyilməyən şəxsi cümlədə lar olmalıdır. Görə varmı? Ay haca, görəsən bizim şəhərin yollarını da təmir edəcəklər? Bəli, oldu burada. Mübtəda var, yoxdur. Xəbərdə lar var? Var. Ümummilik bildirmir ki, xeyr. Demək ki, kim iş bir qrup şəxs tərəfindən görülməsi mümkün olarsa, bu qeyilməyən şəxsdir. Bunu götürdük. Həm də burada görəsən deyəsən tipli ifadələr daha çox qeyilməyən şəxsi cümlələrdə işlənir. Sonra İskəndərin otağı künsdə dəmir çarpayı, qabağında köhnə məz üstündə 1-2 kitab. Bu cümlədə xəbərlərin olmadığını hiss eləyirik. Cümlədə xəbər yoxdusa, o zaman bu cümlə adlıq cümlədir. Yəni müəyyən şəxsə cümlə deyil. Bunu da çıxdım. Sonra adlıq cümləyə bax. İşlə, i̇şləyən də Vüqar, oxuyan da Vüqar. Hə, demək ki, işləyən də Vüqar, oxuyan da Vüqar. Bu cümlədə ə, işləyən də Vüqardır. Oxuyan da lüqardır deməkdir əslində. Yəni bu cümlənin xəbərindəki dır şəkilçisi sadəcə olaraq ixtisar olunmuşdur. Ona görə bu cümlə əslində lüqardır kim işləyən, lüqardır kim oxuyan. Bu cümlə müəyyən şəxsli cümlədir. Sadəcə xəbərində şəkilçinin, yəni şəxs sonluğunun ixtisarı verilmişdir. Bunu da düzgün götürmürəm. Gəldik sonuncuya. Ümmi şəxsli cümlə. Şuşanın təbiətinə heyran olmaya bilmirsən. Ə burda əvvəla nəyə diqqət etmək lazımdır? Ümmi şəxs cümlələrinin xəbəri üçüncü şəxsin cəmində. Yəni fikir bir tərəfindən delsə də fikir hamıya aid olmalı. Məsəl üçün deyil ki, anadan belə laqeyt danışmazlar. Bu ümmi şəxs cümləsidir. Bir də var ki, ikinci şəxsin təkində sanki fikir ikinci şəxsin dili ilə nəql olunur. Məsələn, "Orda böyük binalara rast gəlirsən, gözəl parklara, gözəl ağaclara rast gəlirsən." İndi Beşinci fikirdə də baxaq. Şuşanın təbiətinə heyran olmaya bilmirsən. Bu ümumiləşdirilmiş bir fikir olduğunu nəzərə alsaq və cümlədə mübtəda olmadığını nəzərə alsaq, bu cümlə də ümumi şəxsdə cümləyə aiddir. Demək ki, burdakı doğru fikir 1 2-dir, 1 də 5-dir. Cavab E variantı olacaq. Növbəti sualımıza keçid edək. Növbəti sual 10-cu sualdır. 10-cu sualda nə deyir? Bu ə, həm sadə, həm düzəltmə sıfatın işləndiyi həm sadə həm də düzəltməni bizdən istəyir. Sadə mürəkkəb, düzəltmə mürəkkəb olsa səhv götürəcək. Yorğun bir halda meşənin ortasındakı kiçik talaya gəlib çıxdı. Yorğun düzəltmə, kiçik talada bu belə deyək də kiçikdəki burada nə olacaq? Həm də orta ortasındakı da burada düzəltmədir, kiçikdəki sadədir. Biri doğru götürdük. Sadə düzəltmə var. Tamam. Dağınıq ə düşüncələr dağınıq sözü yadda saxlaq ki dağdan dağın və ya da dağından dağınıq yaranmaz sadədir. Böyü böyük işlər görməyə mane olurdu. Demək ki böyümək felinə böyük artırırsan. Təbii ki burada düz getmədi. Böyü ki oldu. Demək ki ikinə də doğru götürəlim. Niyə görə düzəltmə və burada da səadə var. Bu sadədir. Burada düzəltmədir. Belə miskin görkəmlə səni sevməzlər. Burada bir də miskin sözü var. Bu da sadə sözdür. Başqa burada bir şey yoxdur. 3-ü atıram kənara. Möhtəşəm başı gecələrini dal dalğalı Xəzər daha da gözəlləşdirir. Bu cümlədə e, bizə sifətlər lazımdır. Dalğalı sözü bizim sifətimizdir. Başqa burada sifət olmadığını nəzərə alsaq, bu variantı da atırıq kənara. Burada kimsə işləyib gözəlləşdirir sözünü yazıbdı, amma burada sifətdən yaranıb, feil, feildən yaranıb feil. Yəni bunu bizə lazım deyil. Sonra 5-ə baxırıq. Yeni salınmış parkda əlvan çiçəklər göz oxşayırdı. Bu burada da bir cidan əlvandır, bu da sadədir, başqa bir şey yoxdur. Bəs yeni salınmış, təbii ki, burada feli sifət var. Yəni bizə sifət lazımdır. Bunu da atıram kənara. Növbətiyə baxıram. Bayram qabağı özünə kostyum almış, olduqca səliqəli geyinmişdi. Özünə almış, olduqca səliqəli geyinmişdi. Ə, e, demə bayram qabağı özünə kostyum almışdır. Almış olduqca səliqəli geyinmişdi. İndi gəlin burada nəyə diqqət eləyək? Səliqəli geyinmişdi. Ə, e, deməli səliqəli geyinmişdi. Səliqəli sözü geyinmişdi sözünə əlaqədə olduğuna görə bunu biz götürə bilmərik, feili, daha e, doğrusu, feilin məsdər hm svət kimi, yəni zərf kimi işlənmişdir. Bunu qəbul eləyə bilmərik. Eyni zamanda doğru cavabımız burada olacaq 1-dir, 2-dir, 1 də 4-cü fikir. Hə, 4-cü fikirdə bir şey yaddan çıxıb, möhtəşəm sözünü burada unutmuşuq. Demək ki, dalğalı sözü bir də möhtəşəm sözünü də doğru götürdük. Sadə oldu. Cavab 1, 2, 1 də 4. Mən 4-də burda çıxmışdı amma dalalı sözündən başqa möhtəşəm sözdə var idi. Doğru cavab B variantıdır. Səliqəli sözünü burda sifət götürmürük. Niyə görə? Çünki geyinmişdi sözünə aiddir və geyinmişdi sözünə aid olduğuna görə biz bunu sadəcə zərf kimi qəbul edəcəyik. Başqa arası bir söz də olmadığını nəzərə alsaq, bu cümləni götürmərik. Yəni ona görə duruqduq ki, burada 1.8 e, həlqəli sözü mənim üçün maraqlı gəldi ki, bunlar necə yanaşıblar çünki topluda belə bir sual var, səliqəli daha doğrusu mənalı danışmaq sözü işlənibdi. Onu zərf kimi qəbul ediblər, yəni sifət kimi qəbul eləmiriblər. Ümumiyyətlə necə-nəcür sualına cavab verən söz, sifətin yanında gəyə, ismin yanında gələndə sifət qəbul olunur. Fəilin yanında gələndə də zərf kimi qəbul edirsiniz. Növbəti sualımıza baxaq. Hansı sözlərin yazılışı səhvdir? Konvensiya Bu düzgün yazılıbdı. Xına yağdı. Bu sırf e, lüğətə əsaslanan sualdır. Xına yağdı düzdür. Asfalt bu formada yazılır. Batta e, batareyadır. Ba, Batereyə deyil batareyadır. Demək ki 4 təsəf yazılır. Barelyev, barel, barelyev. 4 5 3 3 4 5 variantımız cavabımız olacaq A variantı. Daha sonra baxırıq indi nəyə? 12-ci sual. Hansı sözdə fərqləndirilmiş hissəni həm şərt şəkilinin şəkilçisi, həm də isə süzəci kimi işlətmək olar? Bu testləri necə tapaq biz? Yadda saxlayın ki, ə, məsəl ır şəkilçisini düşünün. Burada ən çox ır və ar şəkilçisi söhbəti olur ki, bu vəziyyətlər ortaya çıxır. Əgər ə, siz ə, Əgər siz ırdan və ya hoxda ardan həm əvvəl, həm də sonra inkar qoya bilirsizsə, demək ki, onu iki cür düşünmək mümkündür. Gəlin baxaq. Yazmırsa, yazır masa olmur. Getmirsə, gedir məsə olmur. Qaçmırsa, qaçır masa. Aha, demək ki, doğru cavabımız C variantıdır. Yəni ırdan və ar işlənibdirsə Arın da sağına da soluna da e, bir növ desək inkar şəkilçisi qoyub rahat şəkildə onu cümlədə işlədə bilirsənsə, çox rahat şəkildə bunu nə götürə bilərsən? İki cür düşünülə bilər. Ona görə qaçırsa sözündə biri var. Qaçırsa sual verin, iki cür sual verə bilərsiz bu sözə. Qaçırsa nə edirsə, bir dəfə qaçırsa nə etsə. Çünki birində ür leksik kimi düşünülür, bir dəfədə qrammatik kimi düşünülür. Bunu da sadə qaydası dediyim kimi ırın soluna və sağına mənə qoya bilirsənsə O zaman bil ki bu söz iki cür təhlil olunur. Bilən sözdür və iki cür həm şərt şəkli, həm də ür elə bil ki zaman olanda sa hissəciyi olur, ür leksik olanda sa şərt şəkilçisi olur. Sonra 13-cü suala gəlin, diqqət eləyək. 13-cü sualda görək bizdən nəyi soruşur. Milli müstəqillik elə nurdur ki, onun qarşısında zəncirlər qırılır, taxtaç əriyib kül olur. Bu cümlə sadə cümləyə çevrildikdən sonra altından xətt çəkilmiş ifadələr Demək ki, bu cümlə sadə cümləyə çevrildikdən sonra altından xətt çəkilmiş ifadələr baxaq. Milli müstəqillik eləm nurdur ki, onun qarşısında zəncirlər qırılır, taxtaç əriyib kül olur. Onun demək ki, milli müstəqillik Onun qarşısında zəncirlərin qırıldığı, taxtacın əriyib kül olduğu nurdur. Demək ki, əriyib kül olduğu nurdur. Demək ki, həmin cümlədə feili sifət tərkibi yaranmış olacaq. Həmin feilsifət tərkibi də təyin rolunda çıxış eləyəcək. Sadəcə olaraq bu sualı salmaqları heç doğru deyil, çünki proqramda artıq mürəkkəb cümlənin hakkında mürəkkəb cümlənin sadələşməsi və ya hutdakı məqsəd budaq cümləsi, zaman buda belə şeylər çıxarılıbdır amma niyə salınır bu çox maraqlıdır. Demək ki, milli müstəqillik elə nurdur ki, yəni milli müstəqillik onun qarşısında zəncirlərin qırıldığı, taxt tacın əriyib kül olduğu nurdur. Bu cümlə sadə cümləyə çevrildikdən sonra altından xətt çəkilmiş ifadələr nə olacaq? Həm düz süzüvlər olar, Yəni həmcis təyinlər ola bilər. Onun qaçın zəncirlərin qırıldığı, taxt tacın əriyib kül olduğu nura çevrilər. Yəni nur olur. Və ya da nurdur. Həmcis üzvlər yarana bilər burada. Baş üzvü olmaz. Niyə görə burada təyin yaranır? Təyinə sualına cavab verənlər ola bilər. Bu üçü də götürərik, biri də götürərik. İsmin birləşmə olması, çünki d+ə gəl mənsubiyyətlə yarananlar feli birləşmə hesab olunur. Doğru cavabımız 1, bir, biri də ki 3 olacaq. Sonra hansı cümlədə qrammatik cəhətdən aslı cümlə müstəqil cümlədəki işin məqsədini bildirir? Və bu da salınmalıdır. Bu budaq cümlələrin konkret növünə aiddir. Hansı cümlədə qrammatik cəhtdən aslı cümlə müstəqil cümlədəki işin məqsədini bildirir? Yəni aslı cümlə deyəndə budaq cümlə nəzərdə tutulur. Sxemi bura əks etdirərək demək ki baş cümlə bu da onun budaq cümləsi. Yəni budaq cümlə baş cümlədəki işin məqsədini bildirir. Yəni bunu soruşur. Sizi də onun narahat etdiyim üçün üzr istəyirəm. Sizi də e, demək ki, bu cümlə ümiyyətlə sadə cümlədir. Siz də onu da narahat etdiyim üçün üzr istəyirəm. Bu cümlə sadə cümlədir. Bizə lazımdır ki, necə cümlə olsun? Əgər grammatik cəhətdən asıl cümlə deyilsə, bir cümlə birləşəndən. Demək ki, bu cümlə mürəkkəb olmalıdır. Məqsədimiz o idi ki, Azərbaycanı doğru şəkildə tanıda bilək. Məqsədimiz Azərbaycanı doğru şəkildə tanıda bilmək idi. Bu cümlədə məqsəd anlayışı görünsə də cümlədə, amma bu cümlə bir növdə səkk ki, sadələşdiriləndən zaman xəbər anlayışını ifadə edir. Məqsədimiz Azərbaycanı doğru şəkildə tanıda bilmək idi. Bu cümlə qısacası xəbər budaq cümləsidir. Bu bizə lazım deyil. Bizə məqsəd budaq cümləsi lazımdır. Sonra maşını torpaq yola saldı ki, onu izləyənlər e, təqibi dayandırsınlar. Təbii ki, onun torpaq maşını torpaq yola salmasının məqsədi onu izləyənlərin təqibi dayandırması üçündü. Demək ki, bu üç doğrudur, çünki məqsəd budaq cümləsidir. Orda meşe massivləri salındı, çünki yaşıllığın xeyrini ə bilirdilər. Bu cümlə səbəb e, anlaşını ifadə edir. Burda məqsəd anlaşışı yoxdur. Gül e, gülər anasını həyət qapısında gözləyirdi ki, xoş xəbəri tez çatdırsın. Yəni gülər nə məqsətlə qapıda gözləyirdi? Çünki anasına xoş xəbər çatdırmaq istəyirdi. Yəni məqsədi o idi. Doğru fikir 3-dür. 1 də 5